Xəbərə keçməmişdən əvvəl biz Xəbər kanalına abunə olaraq like edin. Öncədən hər birinizə təşəkkür edirik. Günlərdə Ərdoğanın səhhəti ilə müxtəlif xəbərlər bunu sübut edən görüntülər tirajlanır. Və nəhayət dünən ölüm xəbərinin yayılması göstərdi ki, məsələ hansısa qrupun öz fəaliyyəti yox, Türkiyəyə qarşı kampaniyadır. Yeni Sabah AS xəbər verir ki, bunu siyasi şərhçi Asif Nərimanlı qeyd edib. O bildirib ki, Qərb ABŞ AKP hakimiyyəti ilə işləmək istəmir və Qərb yönümlü müxalifəti iqtidara gətirmək üçün 2023-cü ildə keçiriləcək parlament və prezident seçkilərinin tezləşdirilməsinə növbədən kənar seçkilər keçirilməsinə çalışır. İqtisadi şərtlərin çətinləşməsi buna daxili zəmini formalaşdıra bilər. Prezidentin səhhəti və ölümü ilə bağlı yanlış informasiyaların tirajlanması da Türk lirəsinin dəyər itirməsindən tutmuş, kapitalın ölkədən qaçmasına qədər iqtisadi itkilərə səbəb olur. Hətta seçkilər vaxtında keçirilsə belə, bu cür kampaniyalar Türkiyəyə qarşı hazırlanmış planın tərkib hissəsidir.